Her vaktiniz hayırlı olsun sevgili dinleyiciler. Düşünceler ve işine kulak asırsınız. Güzel bir müzik nömrəsiyle başladık. Oxutar Respublikanın xalq artistləri, unudulmaz sənətkarlarını Şövkət xanım Ələkbərova ve İslam Rızların ifasında dinlediğiniz bu mahnının bəstəkarı Ramiz Mirişlidir. Sözleri isə nəğməkar şairimiz Mikail Müşfiqindir ve bu anıları müşahidə edir de həm xor həm də əməkdar artist Həsən Dadaşov rəhbərlik etdi. Xalq çalavətləri ansambliləri Səyyah Muğamı ifası zamanında bu anıları məhz Əhsən Dadaşov özü müşahidə edildi. Bu mahnıda başlamamızın səbəbini indi dinləyicilərimizə çatdıracağım. Əziz dinləyicilər, bilirsiniz ki, bugün cümə günüdür. Cümə günü düşüncələr verişinin qonaq günüdür. Qonağımız elə bax bu mahnıyla alaqədar bizim çox sevimlimiz, çox dəyərli sənətkarımız, Respublikanın əməkdar artisti tarizən Vamiq Məmmədəliyevdir. Vamiq Məmmədəliyevin dünən 70 yaşı tamam oldu. Biz bu münasibətdə Vamiq müəllimi verişimizə qonaq çağırmışıq. Hoş gelmişsiniz. Çok sağ olun. Təbrik edirsiniz ad günü münasibətində. Təbrik edirəm. Çok sağ olun ki, yani ki yaddan çıxarmamışsınız. Yani sənətkarlar heç vaxt yaddan çıxarmıyorsunuz. Ona görə mən sizin kollektivə öz dərin minnətdarlığımı bildirirəm. Həmişə sənətkarların qayğısına qalırsınız. Onları, yani söhbət sənətkardan gelir. Mən qulaq astım Oxutara, oradan da nə gözəl ifa ediyor. Hamı bilir. Bu repressiya illərində tar sənəti ləğv eləmişdir. Daha yaxşı bilirsiniz bunu. Bu həmin iclasda Qurban Pirimov iştirak edib və çox məyus olub bundan Qurban Pirimov və gəlib bu hadisəni, yəni iclasdan sonra gəlib Mikail Müşfiq dünyanına dərdini danışmağa ona. Bəlkə elə Mikail Müşfiq Qurban Pirimovdan da çox məyus olur və özündən açılır bu şeiri yazır. Amma çox nə yaxşı ki, 1968-ci ildə bu unudulmaz şairimizin 60 illik yubiley ərəfəsində onsuz da Mikail Müşfiqin sözlərinə çox mahnılar bəstələdi. Amma Ramiz Mirişli bəstələdi. Bir mahnı da bəstələdi bu sözlərə Səyyad Rüstəmov. Səyyad Rüstəmov. Gülağa Məmmədov oxudu onu. Oxutar mahnısı. Bu Səyyad Rüstəmovdur. Səyyad Rüstəmov. Hamısı gözəldir. Yəni bizdə o bəstəkarlar ki var bizdə. O səhvki, mən deyərim ki, artıq bitib gedib. Səhər Üstəmov, Cahangir Cahangirov, Hacı Xan Məmmədov, Tofiq Quliyev, Zakir Bağırov. Ona görə o mahnı janrı, məsələn, o vaxtı bəstəkarlar mahnı janrına çox fikir vermirdilər. Çünki onların simfoni olmalıydı, ya kamera musiqisi. Sifarişlə yazırlar. Sifarişlə yazırlar. Bunlar, gör nə qədər ürəkli olublar ki, yəni bunlar o mahnı janrına müraciət edirlər. O mahnılar da neçə illərdə eşidirik, adam doymur o mahnılardan. Həqiqətən. Yəni bizim verişimizin bir adı əbədi musiqidir. Əbədi musiqi, bəli. Heç vaxt mahnılar ölməyəcək. Heç vaxt inanmıram ki, bu mahnılar. Bizim Ramiz Mirişli, Ramiz Mirişli gözəl mahnı bəstəkarı. Onun simfoniyası da var. Amma əsas yaradıcılığı mahnı janrındadır və çox təəssüflər olsun ki inişir bizim verişimizin qonağı oldu gündən sonra dünyasında ruhu şad olsun. İndi mən dinləyicilərimizə deyim ki əziz dinləyicilər bugünkü verişimizin qonağı əməkdar artist, mədəniyyət və insaniyyət universitetinin professoru, prezident mükafatçısı Vamiq Məmmədəliyev ilə danışmaq istəyirsinizsə, ürək sözləriniz varsa təbrik etmək istəyirsinizsə 596-71-04 telefon nömrəmiz. Bu telefon nömrəsi vasitə sizə birbaşa studiyamıza əlaqə saxlayacaqsınız və öz sözünü Vamiq müəllimə çatdıra biləcəksiniz. Yəni, ürək sözlərinizi mesaj vasitəsilə də bildirə bilərsiniz. 9904 bizim SMS nömrəmizdir. Vamiq müəllim, bir reklam fasiləsindən sonra qayıdaq sizə. Bəli. Bəli, siz dinləyicilər, bugünkü verilişimizin qonağı Respublikanın əməkdar artisti tarzən Vamiq Məmmədəliyevdir. Vamiq müəllim, bir telefon zəngi var, istəyirəm onu qəbul edək. Bəli. Salam, mələk. Əleyküm, salam. Hə, bu İlhamdır, Sarar kəndindəndir, bizim daimi dinləyicimiz Vamiq müəllim. Çox gözəl. Xoş gördük İlham müəllim, buyur. Xoş gördük sizi, sizin sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Vamiq müəllimin də adını mübarək olsun. Çox sağ olun, təşəkkür edirəm. Vamiq müəllim, gör, mən deyərdim ki, Azad müəllim, Vamiq müəllim bugün elə bir gündə dünyaya gəlibsin. Təsadüfü bugün Ramazan ayının 4-cü günü. Mən arzu edirəm ki, Allah-u Teala'dan bütün ibadət edənlərin oruc namazlarını, bütün dualarını Allah qəbul edər. Həmçinin sizin, cümləmizin, vətənimizə sülh gətirsin bir daha. İnşallah. Və bütün ürəyinizdə nə arzular var, hamısı həyata keçsin. Mən bilirəm ki,
Vahim Elm'in kardeşi, Vasım Elm de bize kulağı asın. O güzel insan asın. Büyük alimimiz o bizim. Büyük alimimizdir. Onu da salamlıyorum. Çok sağ olun. Çok olsun. Sağ olun. İşlerinde uğurlar, müvaffakiyetler olsun. Yani. Ve Azad Elm, beni kifre koştuğunuz için bir daha size minnettarım. Çok sağ olun. Sağ olun. Teşekkür ederim. Çok sağ olun. Vahim Elm, bu ifa indi sizin ifanızda bahçelas. Ben bunu ben bunu çalmışım 1982 yılında bu Azerbaycan Radyosu'nun kolunda. 34 yıl bundan evvel. Gör iller ne kadar gelir gelir. Hiç ben bilmezdim bu. Ben geçmişin adını üstüne koymuş onu. Uşağılığın son gecesi. Bu benim fikrimdi. İlla ki bu soruyu hiç seçtimiyim. Uşağılığın son gecesi. Yani ki bir de şıltalık edemeyeceğim. Kimse danlamayacağım. Ama belki de yine fikrimi değiştim. Bilmiyorum. Mesela herhalsiz 70'den sonra sanki insan biraz uşağılaşır. Benim bir sözüm. Ben hemşem bunu. Bu benim sözüm değil. Ben bir senin dünyaya gelmezdim. Benim diyor Allah'ın kökünden geldim. Allah'ın izniyle gelmişim. İnsan dünyaya bir defa gelir. Eğer ikinci defa gelseydim. Bilerdim neyin yerdim. Teessüf ki geldim. Çok güzel, çok teşekkür ederim. Biraz bana çıkardı kulak asla. İfade ama şimdi bahçeler siz tahminen bir 15 dakikada çok çekirdi bu bahçeler. Yok 15 dakikada bir 8 dakikada. 8 dakikada. Şimdi kulak asırı da ne olur dedi sohbetimizi de edeyim. Musiki ile sohbet edelim daha da yakış olur. Ad gününde siz özünüz ne istediniz? Valla ad gününde özümü hiç öyle bir kümende üreği yok idi. Ne bari de üreğimin döntüsünü eşitmirdim. O kadar serbest değilim ki. O kadar ne derler heyecanlıydım ama çok serbestliydim çünkü ben belki bir 100 adam dünen beni tebrik edip telefonunuzu sağ olsunlar hamsına teşekkür ederim yani ki bu
sənətkara verən mənim dostlarım var, sənətə verən qiymət insanlar var. Hamısına mən təşəkkür edirəm ki, dünənki gündə mənim həm ağır günüm idi, məsuliyyətli günüm idi, həm də şad günüm idi. Həm də uşaqlığın son gecəsindir. Bilirsiniz, Vamiq müəllim, dünənləri bizim həm də çox böyük sənətkarımız, dünya şöhrətli müğənnimiz birisidir. Bəli, Rəşid Bey, bütün, bəli. Anım günüydü, elə biz orada biz onun haqqını da yəni, veriş hazırladık dünənləri. Çingiz Abbasov. Mesaj gönderip tabirisiniz. Adınız nasibetiyle. Çok sağ olun Çingiz. Dostumuz Azerbaycan televizyonunda bizim dayağımız diyor. Halmuzsunun dayağıdır. Ben teşekkür ederim. Minnettarım bildirim Çingiz Mehmet. Bir de bizim tam dinleyicimiz var. Vamiq müəllim. Arif Necepov. Harman ifaçısıdır. Mesaj gönderip Azad müəllim. Çok təəssüflər olsun ki evde deyirəm. Sizinle telefon alakası saxlaya bilmirəm. Ama Vamiq Məhəmməd Əliyev ve ad günü münasibetiyle ürəkdən təbrik edirəm. Salam deyirəm ona. Evet. Çok sağ olun. Sağ olsun. Bizim panotekamızda sizin ifadınızda bir neçə musiqilər var. Evet. Mən istedim ki bir bəlkə nəva muğamı çalmışsınız. Bunun çok az yani ifadçılar. Bu nəva muğamını mən deməli 1990-cı ildə bizim Azərbaycan televiziyasının rəhbərliyi bizi yığdı. Mənə də dəvət elədilər. Dedi hərə bir şey çalıb. Tar kəmən çəxanında da vardı. Çok böyük bir. Mən fikir etdim ki, nəva muğamı çalıb. Mənə dedilər ki, ağırdır sənin üçün. Dedim ki, məşq üçün Əhməd xanın tələbəsi olmuşam. Əhməd Başxanım, Bəhrəm Mansur oğlum. Çaldım. O nəva 90-cı ilk dəfə televiziyada mən çaldım. Sonra o verdi, radio fonduna verildi. Yəni ki... İndi qızıl posta qorunur. Bəli, saxlanılır, bəli. Yəni, çətin muğamdır. Çox çətin muğamdır. Mən bilirəm ki, Azərbaycanda bir çox az muğam bilicilər var. Çox deyirlər həddən artıq, çox deyirlər. Amma bir telefon zəngi var, mobil telefon var. Onu qəbul edir, sonra söhbətimiz devam edir. Bəli, eşidirik sizi. Alo, salam Azərbaycan. Əleyküm, salam. Ömür Nazım müəllim, Əsədullayev. Respublika əməkdaşı. Hoş gördük, Ömür Nazım müəllim. Allah sizə can sağlıq versin. Təşəkkür edirəm ki, mənim zəngimi də qəbul edirsiniz. Mən bu günləri dostum, qardaşım, ailəvi bizim fəxrimiz olan Məmməd Əliyevlə şəzərəsinin bir nümayəndəsinin Vamiq müəllimi təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Ad günün münasibətlə təbrik edirəm. Çox sağ olun. Vamiq müəllim, Allah səni bizim xalqımıza çox görməsin. Allah sənin o sənin sinəvindəki o tarı həmişə sinəndə saxlasın. Allah sənin o mizrabı həmişə gücdə edəsin. Amma düzdür, biz mən dünənləri gəldim, sənə təbrik elədim. Düzdür, tortun üstündə yazılmışdı ki, uşağın son gecəsi. O tortdan mən yemədim, amma yani, bir dəqiqə ki, söz deyən bir dənə sənsən. Mən də sənin üçün bir dənə qaçan, bir dənə söz deyirəm. Nə gözəl. Mənim sözümdən təsir ki, söz deyilməzsən. Bu günləri, yox. Deyir, deyicəm özdə, qəşən deyicəm. Mən dünən uşaqlığın son gecəsini yaşırdım. Yəni, verdin yolu getdi. Amma bu günləri sənin ahıl cümbün ilk günüdür. Çox gözəl, çox gözəl bir nazim. Mən səni bu ahıl günün münasibətindən təbrik edirəm. Onda bir dənə tort pişirən gerəyi üstündə yazdım ki, ahılın ilk günü. Həştada gələndən sonra, Allah qoysa, mən səni qocalar günün münasibətindən təbrik edirəm. Çox sağ olun. Efendim, bugün siz mənə qoşduğunuza görə təşəkkür edirəm. Allah sizin de oruç namazınızı kabul etsin. Vamiq müəllimə daha uğurlar arzuyam. O gün olsun, o mənim arzumdur ki, onu xalq artisti münasibətiylə mən təbrik edeyim. Çox sağ olun, sağ olun. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Mən çox razıyam. Neyə razıyam? Dövlətimiz həmişə sənətə qiymət verib. Məsəl üçün, keçən gün mən Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində həmin bu doğum günümdə mənə professorluq verildi, yəni professor təsdiq olundu, keçən ad günümdə. Bu ildə, may ayında bizim hörmətli prezidentimiz mənə mükafat təqdim edildi, çox sağ olun. Ona görə mən çox razıyam. Biz ancaq dövlətin ətrafında sırlanırıq, sənətimizlə, biliyimizlə. Çünki biz həmişə dövlətin, yəni ki, dövlətçilik
bizim böyle birinci amalımız olur. Başka amalımız olmuyor. Elimizden gelen, ben şahsen özümün elimden gelen hizmet edeyim. Herkesen diyor, neye gücü çatırsa, ben de gücüm buna çatırım. Bizim muğamdı, talebedi, bunları nereye derler? O kim öhdesine düşen işi yerine getirirse, indiki zamanı da, iki adamdı. Ben de öhdeme düşen işi. Parmağınızı çok olarak gerçek görürsünüz. Parmağlarım işleyir. Siz ben derdim ki çok büyütürsünüz. Parmağlarım işleyir, başım işleyir. Maşallah, maşallah. Bir zengi de var. Gel onda. Evet. Yeri gelmiş. Bu ifa ifasını bunu bizim operatörümüz çok hassas olan görürse o danışan bu ifadesini. Humayun Çal. Bari Humayun Çal. Şimdi ise telefon hattında olan dinleyicinin işleri. Beli. Selam Meleşim. Aleyküm Esselam. Özür takdim edin karşıya. Sizin anlatıcı İlgar Bey. İlgar, buyurun İlgar Meryem. Arıtmanım, siz de konağınıza bu bayram münasebetiyle tebrik edeceğim. Çok sağ olun. Bu konağımıza az cümle açıyorsunuz. Sağ olun. Az neyden ki onun barmakları tağdan kam olmasın. Çok sağ olun. Gözler dinlemesi, senetimiz olan tağdan kam olmasın. Çok sağ olun. Ben sizi de konağınızda bayram münasebetiyle tebrik edeceğim. Bütün halkımızı tebrik edeceğim. Teşekkür ederim. Ben öz çalgımla, ifamla sizin kimi insanlara nasıl bir tesir edebilmişimse, çünkü sanata siz kıymet verirsiniz. Eğer insan olmasa sanat hiç kese lazım deriz. Biz sanatı halka teklif edirik. Yani musiki sevenlere, sevmeyenlere. Musiki sevmeyen yok değil. Musiki'ye 3 günde adam kulağı asır. Göre hamı kulağı asır, o da kulağı asır. Biri sevir kulağı asır, o birisi bilir kulağı asır. Onu tatil edin. Ben bir sual vereceğim size. O sualdan sonra istedim ki size bir hediye edin, musiki hediyesi. Muhammed Meryem. Azerbaycan'da ben bayağı dedim, Muğam bilicilerimiz o kadar da çok değil. Ben bilirim ki sizin rahmetlik atanız Mehmet Ali Meryem. Çok güzel Muğam bilici. O hekimiydi, özel Latin'dan ders verildi. Tip Üniversitesi'nde. Ama çok güzel Muğam bilici. Şimdi siz de her iki kadar Vasım Meryem de siz. Onun layığı da almış olasın. Biz göz açıp evde tar görmüşüz. O atam o vakit tarı alıp koydu öve. 1926. yılda. Bir o tarım 90 illiydi. O tar mende de onu saklayayım. İki tane tarım var mı? Bir de Server İbrahim'in ben o vakit bağıştı. Uşad olsun Server. O da 1910. yılın tarıydı. İki tane ben şunu yani bunlardan aziz. Ona göre göz açıp tar görmüş. Muhammed konserinde o vakti Azerbaycan Radyosu'nda haftada bir defa. Yani 14'ten 15'e kadar. Yani yıkardı bizi. Yani koymaz işte. Ne elinde işin olsaydı nasıl kulak açın. Şöbeleri değil. Mesela bu Rasper Berdaş, Mahiye Kuşar. Şur Berdaş, Mahir, Şur, Şahnat. Onu da okuyan da kanında az iyiydi. Kimindi onda? Han şunu istiyor. Zülfar Gezeloğ, Mütellim Ol, Ebil Feteriyev, Yahup, Mehmetov, Hazbaba Hüseyin'im. O yok iyiydi. Onda Baktaşır'ı da verirdiler. Köyne hanemlerinin lent yazılarını. Mesela Cakbay Garyalı, oğlum Hüseyin Şunus'un, İslam Abdullah'ın, Öşel Mehmet Ferzi'nin. Şimdi teessüf ki ben radyoda olanı eşitmem. Ama bizim radyoda kulağısın. Hayır sen belki bilmirsiniz Vamir Mehmet. Her pazar saat 21'den 22'ye kadar. Aha. Bizde Space Radyosu'nda Mehmet Muğamat konserti gezer. 21'den 22'ye kadar. Her pazar günü. Siz köne kanunlardan verirsiniz. Beli. Bak inandırım sikir. Yaver Kelenter'de. Kimler bana zengin geliyor. Ya, bu Yaver Kelenter'in harcından takmış sana. Veririk. Zülfadi Yezalı ve Hacı Baba. Ben genç mükemmelerde veririk. Baba batılar var. Zeynel Alepsin, Zeynel Kanlar'ı bana. İslam'ın. Ben hayat ederim. Her pazar 21'den 22'de kulağı alsın. Kulağı alsın. Şimdi telefon katında dinleyici var. Şimdi belli. Eşidir siz alın. Alo, salam edeyim. Aleyküm selam. Hanım, özünüzü təqdim edin, xahiş edin. Mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Musiki Sənət Fakültəsinin dekanı Elad Hüseynovayam. Çox gözəl, Elad xanım. Mən Vamiz müəllimi təbrik edirəm, Cümrəyim Nasrını. Can sağ olun, uzun ömür arzulayıram. Biz Vamiz müəllimi uzun müddətdir tanıyırıq. Vamiz müəllim uzun müddətdir burada Musiki Sənət Fakültəsinin rəhbərlik edir, dekanı işləyib. Bu müddət ərzində bir çox istedadlı gələcəyin yetişməsi onun əməyi böyük. Həm tələbələrin deyil, həm də müəllimlərin istiqamətlənməsində, onların pillə-pillə yüksəlməsində var müəllim, böyük əmək olub. Elə mənim üzərimdə də onun əməyi böyükdür. Müəllimlik çox böyük bir peşədir və şərəfli bir peşədir. Əgər dərs keçdiyin şagird və tələbə hörmətin qabağa bilmirsə, həmin müəllim xoşbaxtdır. Bilmirsə, o xoşbaxt ola bilməz. Vamiz müəllim isə xoşbaxt müəllimlərdəndir. Çünki o elə bir müəllimdir ki, öz şagird tələbələrinin birinci gündən öz hörmətini qazanır. Çünki professionaldır.
profesional cəhətdə onları pilə-pilə inkişafında və bu çətin sənətə yiyələnməkdə onun böyük əməyi var. Vamiq müəllim biz bilirik ki, mükəmməl bir ifaçıdır, mükəmməl muğam bilicisidir. Muğamın nəzəriyyəsini mükəmməl şəkildə bilir, ensiklopedik biliyə malik olan insandır. Elə bir konferans, elə bir simpozium yoxdur ki, orada çıxış edən nəzəriyyəçilər Vamiq müəllimə müraciət eləməsinlər. Və Vamiq müəllim öz məsləhətləri ilə onlara kömək edir. Onların onları öz ifaları ilə bu daxilatlarını, məruzələrini onların yüksək səviyyədə olmasına kömək edir. Sağ olun Elnada xanım, çox təşəkkür edirəm. Bir daha can sağlığı uzun ömür arzulayım. Elnada xanım, atalar ibarını verən utanmaz. Mənim də öhdəyim. Əgər kiməsə ötürmürsə biliyini, deməli o yaşamır. Çox gözəl. Ona görə yaşayıram ki, həmişə mən biliyimdən istəmişəm kimsə bəhrələnsin. Biz sizə söz verdik, hədiyə edəcəyik, indi xahiş edəcəyik istəmləm. Tarsalan oğlan, Respublikanın xalq artisti Sara xanım, Fazıl Hacı Baba Həsənov mahnısıdır. Bunu Fatma da oxuyub, amma ki istəyir. Bəlkə bir 40 ildən çox olar bu mahnı. Mahnı çox olar, bəli. 40 ildən çox olar bu yazılıb. Amma bilməm. Vamiq müəllim, çox telefon zəngləri var. Bəri başdan dinləyicilərimizdən üzr istəyirəm ki, hamısını qoşa bilir. Mesaj da çox gəlir. Bax, Mir Məmməd Mircavadır bizim çox xanəndəmiz. Deyək ki, yol gedirəm özdə, yolda qulaq verilişinizə. Təşəkkür edirəm. Yaxşı da xanəndədir. Çox gözəl xanəndədir. Təbrik edirəm, deyir, Vamiq müəllimə ad günü münasibəti ilə. Sonra bir dinləyici də İlqar adlı dinləyici, bizim daimi dinləyicimiz o, deyir, bütün kollektivimiz qulaq asır bu işə. Təbrik edirik Vamiq müəllimə anadan olan günü münasibəti və Rəhim adlı bir dinləyicimiz bizə çox nadir hallarda zəng edir. Çox gözəl insandır, çox musiqi sevən insandır. Yazır ki, mənim evimdə 100 yaşlı tar var. Mən o tarı bu yaxınlarda gətirib Vamiq müəllimə verəcəm ki, çalsın onu. Baxaram. Ölməm niyyətlə. Təbii ki, ad günü münasibəti. Çox sağ olun. Çox sağ olsun. Thank you.
Bir dinleyici de var telefon hattında. Eşlerik sizi. Alo. Ali. Selam Azam. Resmi kanlı halk arası. Karifes enetkarımız. Ağa Selim Abdullah'ım. Hoş gördü Ağa Selim Bey. Çok sağ olun Azam Bey. Ben sizi selamlıyorum. Çok sağ olun. Sabahınız hayır olsun. Her vaxtınız. Sizin konağınızı selamlıyorum. Selam Vamik Melim. Aleyküm selam. Ay Vamik Melim. Senin ben. Səmimi qəlbdən, ürəkdən təbrik edirəm. Sənin heç bilmədim ki, haçan gəldi sənin 70 yaşın çatdı. Ancaq inan Allaha sənə 70 yaş vermək olmaz. Sən elə sadə elə bir 50 sən bir insana oxşuyursan. Çünki sən nə görürsən? Sənin çalğın da, ifan da əsl elə bilirlər ki, cavan bir vaxt olan çalğındır. Yəni, heç bir az uyan bu yana düşməyib. Azad müəllim. Müəllim. Bu Vamik müəllim inan Allaha ki, Azərbaycan tarını tar kimi çalandır, gözəl bir ifaçıdır. Həddindən artıq gözəl bir ifaçıdır. Yəni, neçə illərdir, 50, 55 il, 60 ildir ki, bu tarı qoruyur. Mən elə uşaq vaxtından onu tanıdım. Cavanlığımız bir yerdə keçir. Allah ona can sağlığı versin. Vamik müəllim. Çox sağ ol, ağa sağ ol. Səni təbrik edirəm səmimi qəlbdən. 70 yaş nədir ki, sən 80, 90, 100 yaşında da inanıram ki, bu tar sənin sinəndən düşməyəcək. Ama bir yerdə olmalıyım da söz. İnşallah. Teşekkür ederim. Ağa Selim müəllim. Can sağlığı versin. Teşekkür ederim Ağa Selim müəllim. Azad müəllim, çok sağ olun ki, sən belə bir böyük bir sənətkarı verilişə dəvət eləmişsin. Sağ olun Ağa Selim müəllim. Bak, görürsünüz, bak, adəti üzrə Rüstəm qardaşımız. Çok güzel ifade Ağa Selim Bey'im. Bir daha teşekkür ederim. Bu bestekarlarım yazdıkları bu mahnılar 500 yılda da gene seslenecek. Bunlar ölmez mahnılar. Onu ifaçılar. Ama siz neden bestekar mahnıları ifa etmişsiniz? Bağışı ne bu sağlık? Ben vaktinde yani bunu her şeyi vaktinde demek lazımdı. Ben vaktinde not eserleri çalmışam, konsertler çalmışam, harici bestekarların, Azərbaycan bestekarların. Çok güzel müşahiyetler etmişsiniz. Yani ki ben bir yolu seçtim. Muğam yani onlara hindin özündə də hərdən deyirəm ki nahaq yeri yazmamış yani belə ürəklənirəm ki yazım yenə tənbəlləşirəm amma bunları belə lirik mahnılara böyük bir mənim sevgim var onu yıllara mən ifaçılara gözə qulaq asıram bax bu xarici seyqəhdir senin ifanız çox gözəl ifadır ümumi xarici seyqəhə bir neçə bizim tarif ifaçılarımız özünə məxsus ifa edirlər Əhməd başqan o rəhmət eləsin mən ilk dəfə onun tələbəsi olmuşam müəyyən onda iştiriklər var bu xarici seyqəhdə sonra onu... O Həbibə də öyrətmişdir sən. Həbib Bayramovda gözəlçiliklər vardı. Xarici seyqəhdə. Mənim kimin tam məlum olmayıb ki. Sonra Bəhrəm Mansurov virtuozlar deyir. Mən Qurban Pirimovu görmüşəm. Ona söhbət eləmişəm. Kimi deyim? Əliya Quliyev, Əhsən Dadaşov,
Sənətkarlar. Bayram Hacı Məhməd oğlu. Hacı Məhməd oğlu. Hacı Məhməd oğlu ansamblında çalmışam mən. Fəxr edirəm. Ama ansamblında çalmışsan. Bəli, Hacı Məhməd oğlu. 76-cı ildə. Siz müşahidə edirdiniz Nərminə Məhməd oğlu ilə Sinan Səidi. Onu Hacı Məhməd oğlu müşahidə edir. Hacı Məhməd oğlu öz ansamblıdır. Hə, öz azki ansamblıdır. Hacı Məhməd oğlu müşahidə edir. Balaca ansamblıdır. Hacı Məhməd ansamblı gec yaratdı 70-dən sonra. Hə. Mən 76-cı ildə, yəni ki, bir xeyli işlədim. Hacı Məhmədin yanında tar çalmaq, ölümə gedmək kimi bir şey. Amma gördü ki, mən çalıram. Mən tarımı da götürüb bir baxıb. Mən tarımı yadımda. Amma tarı indi Ağa Səlim Abdullah. Hacı Məhmədovun 90-lı yübileyini, mən buna fəxr edirəm ki, Muğam mərkəzində mən aparmışam. Öz oğlanları xahiş eləmişlər. Həqiqətən siz orada iştirak edirdiniz. Amma Vamiq müəllim, mən bilirəm ki, orada Hacı Məhmədovun tarını mən Ağa Səlim edirəm. Yübiley bizə ilə qutardı Ağa Səlim. Abdullah onu ifadə edir. Mən işitimə görə sizin Kürdəxanada çok güzel. Eviniz, həyətiniz, bacanız var. Gözəl, altınca gözəl. Mən təbiyyəti sevən adamım. Bizim o Şoranın güzəl güşələrindən biri de o Kürdəxan kəndi. Və orada bir muzeyiniz var. Bəli, mən Kürdəxanı çox. Mən şəxsən görməmişəm, amma gələcəyəm bir tez. Söz verirsə gələcəyəm. İstəyədən o muzey haqqında danışasınız. Valla mən, bir evdə ki, misqaf çox olub. Çox olub bizdə. Həvəsləndim, 1991 nəsə başladım kolleksiya yığmağa. Demək olar ki, mənim 300-ə yaxın qabım var. Yəni, eksponatlarınız, müzeyin eksponatları sayılır bana. 5 cür, 6 cür. Yəni ki, hər ustanın, o bir ustanın əlindən çıxmayıb. Yani ona görə nənələrimizin, babalarımızın əli deyib o qablara. Ona görə onlar mənim üçün çox əzizdir. Onu, çox gözəl, yani, gözəl kolleksiyadır. Kürdəxanın kəndi özü də, məsəl üçün, sənətə qiymət verən. Mən elə kənd cəmatı mənə qiymət verməsəyir, mən gəlib yetişməzdim. Gəlin, salamlayaq buradan bütün Kürdəxanı. Kəndinin sakinlərini, çox gözəl insanlar. Çox, bizə sənətə hörmət eləyən, muğama hörmət eləyən, böyüyə, kiçiyə. Mən orada puxtələşmişəm. Əslində, adamma deyə, əslində, ana namərddir. Gələ sözün düzün deyəsən. O kənd məni yetişdir, doğma kəndimdir. Hamısını salamlayıram mən. Bizim bir neçə il bundan əvvəl Bakı kəndləri haqqında verilişimiz oldu. Siz yəqin dinləmişsiniz onu, Kürdəxanı kəndi haqqında. Bəli, var idi yazımda. Bizim son görkəmli şəxsiyyətlərin də bir neçəsi adını çəkmiş. Bəli. O cümlədən sizin də adınızı çəkdim və sizin qardaşınız təbii ki, mümkün deyil onun adını çəkmək. Azərbaycanın fəxridir Vasim Məhməd Əliyev Akademik. Bizim çox gözəl ərəbşünasımız, gözəl din alimimiz. Bizə savadlı adamlar vardı, Meşəd Məzahir, Meşəd Süynağa. Sonra yaxşı dərviş olub, Ərzullah adlı. Ərzullah, gözəl dərviş. Bizdə beyi çox güzel dərdi. Sonra Çıraq Ali, Meşəd Çıraq Ali yaxşı dərmişlərdi bunlar. Yəni ki, o kənd getirib də Əl Söhbət gözəl dərmişi, gözəl məttah idi. Məttah, çox gözəl məttah idi. Onlar dünyalarını değişiblər, indi yaxşı ki, onlar olub. Yəni ki, indi olan davamçıları da gelir yavaş-yavaş. Sabah xeyir Azaz. Hər vaxtınız xeyir, özünüzü təqdim edin, xahiş edirəm. Tahir bəydir, daimi dinləyicimiz. Çox gözəl Tahir müəllim, tanıdım sizi. Mən yolda olduğuma görə efirə qoşula bilməmişdim. Mən bu gözəl aqsaqqalı, bu böyük insanı və gözəl sənətkarı doğum günü münasibəti ürəkdən təbrik edirəm. Çox sağ olun. Belə bilmirəmsə də bizim böyük akademikimiz, gözəl ərəbşünas alim Vasim Məhməd Əliyevdən qardaş da var. Bəli, iki qardaşıdır onlar. İkisi qardaşıdır. Mən hər ikisinə, yəni bu Məhməd Əliyev familiyası soyadından bu iki insanı tanıdığıma görə hər ikisinə mən Allahdan can sağlığı arz edirəm. Hətta fürlərin birində bir dəfə mən demişdim ki, o qalmaqallı həyat tərzi olan hansısa bir müğənninin şov biznesi olan bir insanın
Efirə verməkdənsə də Vasif Məmməd Əliyev kimi bir akademikin həyat və yaradılığını vermək daha önəmli olar, daha maraqlı olar bu xalq üçün, bu millət üçün. Allahdan sizə deyirəm, Vamiq müəllim. O kiçik bazı boyunuzla, o cılız bədəninizle, o sarı ucu səsləndirib bizləri sevindirirsiniz. Mən sizə uzun ömür arzu edirəm. Çox sağ olun. Çox sağ olun. Bizim bayağı ki, bizim belə tamaşaçılarımız, onu biz yaşayırıq. Mənim metroda, avtobusda görürlər, çalan deyirəm ki, deyir, siz bizi tanımaya bilərsiniz, biz sizi tanıyırız. Həm də mən Vasim müəllim çox oxşayırım. Bəli, bəli, həm də bizi qarışdırırlar. Deyirəm, mən Vasim müəllim deyirəm, mən Vamiq müəlliməm. İndi bir Humayun ifanız var sizin. Orada qulaq asaq. Vamiq müəllim, vaxtımız başa çatdı. Təəssüf olsun. Humayun hardan gəldi, hara gedir? Bunu təqsirdir bizim bütün qonaqlarımız. Qeyd edirlər bunu. Vamiq müəllim, təəssüf olsun, sona qədər qulaq asabilmişdik. Vaxtımız azdır, amma sonda istərdim ki, sizin ailəniz haqqında qoy dinləyicilərimizin məlumatı olsun. Bilirəm, 4 övladınız var. Bəli, 4 uşaq. Tanımış insanlardır biz uşaqlar. 2 oğlum rejissorluq sənətindədir, 3 oğlum televiziya işində işləyir. Qızım ingilis dilində. Vaxt olsun. Müəlliməsidir. Yəni ki, 9 nəvəm var. Maşallah, Allah saxlasın. Yani, Allah onların son istəkisinə tərəsindir. Onun üstünə hələ gətirən yoxdur. İnşallah gətirərlər. 10-cu da olar, hələ çoğu, ondan oyana da olar. Amma ya, bütün ailələrə uşaq evdə saadətdir. Uşaq olan evdə qeybət olmaz. O, uşaq evin gülüdür. Uşaq olan evə ruzu gələr. Çox sağ olun, Vamiq. Ona görə bütün uşaqlarım var, mən bütün valideynləri... Yəni ki, evlatsızlara evlat diləyirəm. Çox sağ olun. Vamiq müəllim, sonda bir daha təbrik edirik. Bütün kollektivimiz, Vestel Radio şirkətinin kollektivi rəhbəri adına sizi təbrik edirik. Can sağ olun, huzur ömür. Və istəyirəm bir musiqi də səsləndirik. Hacı Məhmədovun tələbəsi olsun. Onun rəhbərlik edildi bir ansambl müşahidə ilə bizim unudulmaz sənətkarlarımızdır. Səhərdən biri sizlə radioda diksiz istəyirdi. Bir də Nərmin Məhmədovun duyetini istəyirəm səsləndirik. Beləlik də dinləyicilərimizdən ayrılırıq. Sağ olun, aziz dinləyicilər. Xatırladırım ki, bu iki veriş bizim qonağı Respublikanın əməkdar arası tarzən Vamiq Məmməd Əliyev idi. Verişi saparı da Azad Ağarəzoğlu. Altın üzük yeşil kaş ayranam ben ona, altın üzük yeşil kaş ayranam ben ona. Bir cüt havalı dostum gel gidesin ana, bir cüt havalı dostum gel gidesin ana. Çıxmaz tırnaqdan altın üzük parmaqdan, çəkdim çıxmaz tırnaqdan. Tobalıyan yar tutmam, qorxum var ayrılmaqdan. Tobalıyan yar tutmam, qorxum var ayrılmaqdan. Kapıdan geçti yarım, yaramı deşti yarım, kapıdan geçti yarım, yaramı deşti yarım. Uydu eller sözüne, benden vazgeçti yarım. Uydu eller sözüne, benden vazgeçti yarım.
altın üzük yeşil kaş, hayranam ben ona. Altın üzük yeşil kaş, hayranam ben ona. Bir cüt abalı dostum, gel gider seyrana.